Deputatların iş mövsümü başlayıb. Bəzi deputatlar artıq fəaliyyət göstərməyə başlayıblar. Dünənki xəbər buraxılışımızda qeyd eləmişdik ki, deputat Fəzail Ağamalı deyib ki, prezidentin komandasında pis adamlar var. Siyasi ekspert Azər Rəşdoğlu bu barədə müsahibə verib. Ekspert düşünür ki, Fəzail Ağamalı qeyri-peşəkar şəxsləri nəzərdə tutur. Fəzəl Ağamalının pis adam anlayışının nədən ibarət olduğunu mən bilmirəm. Mən bilmirəm o pis adam deyəndə nəyi nəzərdə tutur. Ola bilər o qeyri peşəkarları nəzərdə tutur. Bəli, bugün Azərbaycan məmurları arasında qeyri peşəkarlar kifayət qədərdir. Bu baxımdan dəfələrlə biz bəyan etmişik ki, Azərbaycan iqtisadiyyatını, siyasi sistemini, bu dərinləşən böhrandan və bizi gözləyən sosial kataklizmlərdən qutara bilmək üçün tamamilə yeni və islahatçı komanda lazımdır və hakimiyyət strukturları gəncləşdirilməlidir. Söhbət işdə məhz gənc olduğuna görə vəzifələrə çəkilməli deyirlər. İşləməyə bacaran, buna həvəsi olan və yeni layihələrlə və yeni təşəbbüslərlə çıxış edə bilən insanlar siyasətində əsas önəmli fiqura çevirir. Aktual olan məsələlərdən biri də bu yaxında parlamentin buraxılacağı mövzusudur. Siyasi ekspert Azər Rəşdoğlu hesab edir ki, bu məsələdə nə qədər aktuallıq varsa, bir o qədər də bunun baş verməsi zaman alacaq. Erkən prezident seçkilərindən sonra yeni parlament seçkilərinin keçirilməsi konstitusiyaya bir uyğundur. Və istər-istəməz ölkədə yaranmış situasiyada da yeni parlament seçkilərini aktual edir. Ancaq mən güman eləmirəm ki, bu payızda və yaxud ilin sonuna dək seçkilər keçirilə bilsin. Çünki ən azı buna hazırlıq lazımdır bir xeyli. Buna bax, çatışmamazlığı ola bilər və nəzərə alsaq ki, hakimiyyət daxilində qruplaşmalar arasında maraqlar toqquşubdur. Və parlament seçkisi elə bir seçkidir ki, hər qruplaşma öz təmsilçisinin parlamentdə əyləşməsini istəyəcək. Bu baxımdan qarşıdurma daha da güclənə bilər və vaxt çatışmazlığı, sehnot yaranır bilər. Bu baxımdan güman eləmirəm ki, belə tezliklə parlament seçkiləri keçirirsin. Ancaq mənim ehtimallarıma görə növbəti parlament seçkisi 2020-ci ildə keçirilməlidir. Ancaq yəqin ki, ertələnəcək. Güman eləyirəm ki, gələn ilin yazına doğru seçkilər keçiriləcək. Mövzunu davam etdiririk.